Kəbinlə ailə olmuşam, zaksım yoxdur. Niyə? Zaks kestirmək bilərəm. Qoşub qaçmışdın? Hə. Kimə? Hamısı qoşulub qaçır. Bu nə demək? Elə bir qoşulub qaçmışdım. Kimə? Daha doğrusu Güdəcür kəndinə qoşulub qaçmışdım. Hara? Güdəcür kəndinə. Oğlan 16 yaşı var idi. Məndən balaca idi. Sən 16 yaşı vardı. Hə. Sən neçə yaşın vardı? Mən onda 19. Ay, bu kaçırdım da onda oğlanı. Onda hə belə çıxır ki, qız kaçırıb. Belə oğlan balaca da axı heç nə bilmir, 16 yaşında uşaqdır, məktəb uşağıdır. Ay Günel, adam ərə gedəndə. Elə bir ki, necə deyim sənə? Siz ona necə ərə gedəndən bax. Mənim elə bir ki, anam rəhmətə gedib. Aha. 25 yaşında anam rəhmətə gedib. Mən 3 yaşım olanda. 3 yaşım olanda anam rəhmətə gedib də. Allah rəhmət eləsin. Anam olmadığından bizi atamın anası saxlayıb böyüdüb. Atamın anası. Nənəsi. Hə, nənən, doğma nənən. Nənəm də saxladığım burnumuzdan gətirib də. Yəni nətər başa salımsə, nənəm öz doğma nənəm. Hə. Mənə deyir ki, sən mənim üçün uşaqla qayıtmısansa, mən səni qəbul eləmirəm. Hələ uşağa qədər, hələ deyən. Hələ uşağa qədər. Əvvəli danışır. Əvvəldən danışır. Oğlan şəklini gətirmisən? Oğlan şəkli məndə yoxdur, cırmışam. Şəklini cırmışam. Ay qızım, bax sən deyirsən ki, indi ay günü, bax deyirsən ki, mənim 19 yaşım var idi, oğlanın da 16 yaşı var idi, düzdürmü? İndi mən də deyirəm ki, adam ailə qurar, indi bilmirəm, deyirsən, vəziyyət pis idi, nənəm baxmırdı, nə bilmə, nə məsələ belə axır. Bu, axı, bu uşaq, bu 16 məktəb uşağına, sən necə ona deyirəm? Qızım, o uşaqdır, 16 yaşı var, o nə bilir ailə qurmaq nə demək? Harada rastlaşmışdınız siz, o başqa kənddə sən? Anam rəhmətə gedəndə atam evlənmişdi, balaca qardaşımı toy eləyirdilər, sünnət eləyirdilər həyətdə. Aha. Həyətdə mən elə bir toyda, elə bir ki, palatka qurmuşdular, həyət idi. Aha. Palatkada toyda mən çıxanda evə qaydanda, oğlan yapışdı qolumdan, dedi ki... Bu 16 yaşında uşaq? 16 yaşında oğlan. Götürüb əlində olan ki, keçirə bilmirdin təpəsində. Dedim, mən səni burada görmüşəm, xoşuma gəlirsən. Gəl, qoşulaq qaça. Həmin gün elə burada sünnət toyu oldu, oğlan sən qolundan tutub qaçmışdı. Atam günün başı qarşıq olanda mən elə bir ki, oğlan maşını hazır eləmişdi orada. Tutdu qolumdan, attı maşını ki, gəl gedək. Attı maşını ki, gəl gedək. O səni attı maşına qulaq as, apardı, sən özün getmək istəmirdin. Belə nətər deyim sənə? Səmimi ol qızım, səmimi. Səmimi deyəndə ki, özün getmək istəyirdin də. Özümün tam belə fikrim yox idi ona qarşı. Onda getməyəydin də. Amma getdim də, elə bir ki, nə bilim, qolumdan yapışdı, min maşına, min maşına. Əvvəldən tanıyırım oğlanı. Onda bir dəqiqə özür istəyirəm, qolundan yapışdı, sən maşına mindirəndə minməyəydin. Niyə mindir? Məni eləsini apardı, polislər gəldi, dedilər ki, mən tuturuq oğlanı. Nə deyirsə, mən ərə getmişəm. Mənim qaynənəm gəlir. Qaynənəm gəlir. Oğlan tutaq ki, sənin qolundan tutdu. Özü həyətdə başım, hamı xeyir işdi, millət də hamı səhətdə. Bir səsimi qaldırır, aaa, acamahat. Mənə kimsə məsə üçün, hə, qışqırıydın da, sənə kömək eləməyəcəkdilər. Niyə özü getmək istəyirdi də? Yox, özüm getmək istəmirdim, mənim fikrim yox idi. Niyə qışqırmadın da? Belə nətədir, o mənə istəyirdi, mən onu getmək fikrim yox idi, o mənə görmüşdü orada. Qızım, bu maşındır, mən də sənə qolundan tuturam, maşına bastıram, sən qışqırsan, mən sənə maşına basa bilərəm. Mənim evdə atamın anası da zülüm eləyirdi qız vaxtı. Amma siz danışlar, anası o qədər bezdirmişdi ki, mən anam jit demək istəmirəm burada. Kim atam bezdirirdi? Atamın anası. Qaynanası. Nənə, nənə, vay, vay, ataman da nənələrdən olub, hə? Görsünüz, gəlin də deyir, şey deyib, yazın. Güya ki, bilən odur, başqa qohum əqrəbə zad yoxdur. Mən ora gəlin getdim qaynanəm gilə. Mənim qaynatam, mənim otağıma girim. Mənə sataşmışdı. O uşaqda axı, 16 yaşında uşaq nə ailə saxlayacaq? Uşağı götürdüm qucağıma, qaçdım o evdən, gəldim nənəmin üstünə. Nənəm də dedi ki, mən səhə qəbul eləmirəm. Çıx, ged, uşağın səs eləyir, qoca arvadan başım götürmüyür. Uşağı götür, çıx evdən, ged, qəbul eləmədi. Atam tutulmuşdu, atam türmədə yatırdı. 3 il atama iş vermişdilər. Yazıq qız, mən sizə bir söz deyim, indi burada 19 yaşı olsa da, bu elə bil ki, o yaşadıqlarından qurtuluş. O küçədə, bu küçədə, o parklarda qal, bu evdə kiraya qal, zülüm çəkəcək, o uşağı böyüdü, 5 yaşına çatdırdım, işlədim, kafeydə qab yuan işlədim, uşağıma əziyyət çəkdim ki, mənim uşağım küçələrdə qalmasın, öz gücümə ev aldım. Harada? Qalağayından ev almışam, banka pul yatızdırmışam ki, uşağın gələcəyinə görə. Ora harada? Qalağayın kəndi. Harada da ki? Sabirabadın qalağayın kəndi. Sabirabadda da, hə. Yəni öz gücüm almışam o evi, heç atam cür kömək eləyib, mən ev almayıblar. Özüm kafelərdə qalışam, onun evi dişləyən. Neçə yaşında aldın?
Boşanandan sonra. Boşanandan sonra, hə. Əslində mən düşünürəm ki, bu yəni bankda pulum da var. Yəni nətər deyim sizə, pul yatızdırmışam, işləmişəm, əziyyət çəkmişəm. Heç kim mənə kömək eləməyib ki, gəlsə kömək eləyim. Yəni nəsə köməklik dəyəri olmayıb da tək başına eləmişəm bu şeyləri. İndi ərim gəl görüşür uşaqla, heç gəlir, gedir. Yox, uşağımı mən qapıdan oğrayıb aparıb bu adam. Aa, bu adam mənim uşağımı oğrayıb aparıb qapıda. Mən evimdə iş görürdüm, gördüm həyətdə uşaq yoxdur. Aha. Hayküy saldım, uşaq yoxdur. Zəng elədim ki, aparmışam, narahat olma. Dedim, nə narahat olma. Apardı polisə verdim, getdim şikayət etdim. Polis dedi ki, məhkəməli idi. Gedim məhkəməyə. Mən də verdim məhkəməyə, məhkəməni də udmuşam. Əlimdə də kağız var. Bu oğlan evlənib. Oğlan yox, bilmirəm, evlənib, evlənməyib, amma mənim uşağım yanıma gələndə 6 bazar günü məhkəmə qərar kəsmişdi. 6 bazar günü atada qalmalıdı, qalan günləri anada qalmalıdı. 70 manat da ata aliment verməlidir uşağa. Bunlar da nətər deyimsə, 6 bazar günü aparırdılar, gətirirdi. Mən düşdüm alimentin dalına, 130 manat alimentin dalıdır. Bunlar gördülər ki, mən məhkəmədə aliment kəsdirmişəm, əlimdə də qətnamə var da 130 manat. Ücəm alimentə görə gəldilər qapıdan uşağa, oğradılar, apardılar ki, biz alimentə gücümüz çatmayır. 130 manatdır, məhkəmə aliment gətirsin. Yaz ki, aliment istəmirəm, qoy uşağı gətirsin, nərdə? Mən aliment istəmirəm, oradan tələbim yoxdur, heç nəyim yoxdur. Niyə istəməsin ki? İstəmirəm aliment. Məsəl üçündür. Mən istəmirəm. Mənim uşağımı qaytarsın, gətirsin, versin. Mən demirəm ki, mən aliment verir. Uşaq, Allah şükür, mənim əlimdə hər şeyim var. Evim, eşiyim, hər şeyim var. Allah şükür, işləmişəm, əziyyət çəkmişəm, o pulu qazanmışam. Demirəm ki, yəni nə deyim, həkimlər olurdu ki, zəng eləyirdim, SSR alı, yedim evlərində xadimətçilik edim, həyətlərini süpürürdüm, tikanlarını yolurdum, qablarını yuyurdum, təmizləyirdim. Uşağın neçə yaşı var idi uşağın? Uşağım 5 yaşı var idi qapıdan oğrayıb aparanda. İndi neçə yaşı var? İndi 8 yaş, 3 ildir. 3 ildir. Bax, burdadır. Hamısı. Vay, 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 vay. Mən yəni dərinə gedmək istəmirəm, dərinə getsəm olan sirrini çox açıb deyərəm mən. Qaynana da var da, qaynana var. Mənim qaynatam mən sataşmasa, mən evdən niyə qaçıram? Niyə qaçıb gəlim oturam atamın anasının üstündə? Sən də deyəsən o adətdir, bir qaçdın, iki qaçdın. Ay qızım, 16 yaşında uşaq səni saxlayacaq idi.